Assakalovun isə 38 yaşı var. Kifayət qədər təcrübəli idmançı da Assakalov Bakıda keçirilən İslam Əmirəli oyunlarında bürünc medala sahib çıxmışdı. Bir dəfə Las Vegas şəhərində keçirilən dünya çempionatında gümüş medalın sahibi olub. 2019-cu ildə Qazaxıstanda keçirilən oyunlarda dünya çempionatında bürünc medalın sahibi olub. 2014-cü ildə Asiya oyunlarında İncheon şəhərində keçirilən yarışlarda qızıl medala layiq görülüb. 2018-ci ildə Jakarta'da keçirilən Asiya oyunlarında Xinyan şəhərində keçirilən Asiya çempionatının qalibi olub və 3 dəfə Asiya 3-cüsü adına layiq görülüb. Bakıda keçirilən İslam Əmirəli oyunlarının gümüş medalının sahibi olub və bir dəqiqə 20 saniyə geridə qalıb. Elə ki, xal qazanan yoxdur. Passivliyə görə Zubekova parter vəziyyətində olması tapşırığı verilir və bir xal Rüstəm Assakalovun aktivinə yazılır. Hazırda Assakalov fən tətbiq etməyə çalışır. Kezikdi. Alınmış. Demək olar ki, eləmişdi. Ayaq üstə mübarizə davam edəcək. Rüstəm Assakalov 1-0'lı üstünlüyünü davam etdirir. Lakin heç bir texniki fəndin şahidi olmamışıq. Zubekov isə ümumiyyətlə güləşmir. Müdafiə xarakterli güləş nümayiş etdirir. Assakalovun xarici görünüşünə də fikir verdiyi onun kifayət qədər təcrübəli və yaşlı güləşçi olduğu anlaşılır. 38 yaşı var, zarafat deyil, 38 yaşlı güləşmək də hünər tələb eləyir. Təbii ki, bayaq ki, Qırğız qadını kimi. Bəli. Onun da Elis Manolovanı məlub etmişdi. 38 yaşlı güreşen döşü xalça üzerinden çıxırsa deməli böyük güreşen. Hələ alqışlamaq lazım yalnız Rüstəm Assakalovu. Və hesabda da öndədir İslam Əmirəli oyunlarında qızıl medalla ayrıla bilər Rüstəm Assakalov. İlk seykunlaşdı, 30 saniyə dincəlmək üçün vaxtları var. Hər iki güləşçiyə tapşırıqlar verilir. Bu isə Assakalovun yerinə yetirmək istədiyi fəndin təkrarıdır, lakin sona qədər onu yerinə yetirə bilmədi. Üzür, üzür sədaları. Zubekova dəstək var. Lakin hələ ki, Rüstəm Assakalov üstünlüyü əldən vermək niyyətində deyil. Vaxt azalmağa doğru gedir.
Bir. Ve indi pasivliğe göre cezalanan güreşçi Rüstem Aslakalov olur. Uzur Cüzubekov bir xal aksivine yazdırır ve hesabda da öne geçir. Son halı kazandığı üçün görək burada rəqibini ayağa kaldırır. Fendi yerine yetirə biləcək mi? Hatta özü əks fəndə düşür. Uzur Cüzubekov. Sakalov keçdi rəqibinin arxasına. İki xalı kazandı. Üstünlüyü belə əldən verir Uzur Cüzubekov. Burada abisinin challenge attılar. Ayağa kalkır Elki güreşçi ama yok. Ya atmayın Merlin. Kırgızistanlı idmançının meşgçileri. Biraz ayağı ile bükülüş. Artık o üstünü elden verecek mi? Yoksa... Özbek güreşçisi vermez. Yorulup ama hiss olunur ki vermez. Yorulup. O artık bu güreş böyle devam edecek. Bu formada güreş böyle devam edemem. Sona kadar böyle olacak. 38 yaşlı güreşçi. Rüstem Aslakalov'un üstünlüğü devam ediyor. Ve yine parter vəziyyətində olacak Rüstem Aslakalov. Yox ama hakim evvelce işareni verdi lakin. Baş hakim vermedi o. Qərarı dəyişdirdilər. Artık bir dəfə parter vəziyyətində olmuşdur Rüstem Aslakalov. Yani verə bilərlər parter vəziyyətində yenidən. Ama bu artık o göstərici değildi, hələ tez idi. O dərəcədə qaçmır. O dərəcədə müdafiə olunmur. Uzur Cüzubekov. Artık vermezler. Fənd tətbiq etməliydi ki, qələbə qazanabilsin. Rəqibini yıxıb arxasına keçib, onu parti vəziyyətinə salıb. Yalnız onda iki xal qazanabilir, ama ona da artık son 10 saniyədə Aslakalov nə dərəcədə imkan verəcək? Sakalov ne derecede imkan verecek? 5 saniye ve hatta 5 saniye ərzində orada təbrik de ettiler, kucakladılar birbirlerini təbrik ettiler ve karşılaşma yekunlaşır. Rüstem Aslakalov 38 yaşlı güreşçi Özbekistan'a kızıl medal kazandırır. Galip elan edilir Rüstem Aslakalov. Almasının şahidi olacağıq. Rüstem Aslakalov da Özbekistan bayrağını məşqçisi ilə birlikdə tutaraq dövrə vurur. Tutaraq dövrə vurur. Hazırda da fərdi şəkildə tək olaraq bu sevincini yerinə yetirir Aslakalov. 38 yaşı var ama elə sevinir ki, sanki 18 yaşlı 18 yaşlı gənc güreşçidir ve ilk dəfədir bu uğuru elde edir. Təbii ki, ama her yaşda istənilən uğuru kazanarken sevinmək yaşlı güreşçi yok mümkündür. Bizdə yaşlı güreşçilər olmur, bizdə güreşçilər olur. Təbii ki, ona görə her uğurun sevincin hüdudu olmur. İstənilən uğura bu şekilde sevinmək lazımdır. Burada dəqiq yerini yetirə bilməmişdi fəndi. Biraz elə bir ki ayağı ilişdi. Aslakalov bir balaca ayağı ilişdirdi, biraz da tutdu. Dostlar, hakimler, müəllimler onu gözden kaçırda bilər.